بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين أحمده وأستعينه وأستغفره وأتوكل عليه وأصلي وأسلم على حبيبه الرسول العظيم سيدنا محمد المصطفى اللهم صل على وآله الطاهرين سيما علي أمير المؤمنين وحبيبته الزهراء المرضية والحسن والحسين سيدي شباب أهل الجنة وعلي بن الحسين زين العابدين ومحمد بن علي الباقر وجعفر بن محمد الصادق وموسى بن جعفر الكاظم وعلي بن موسى الرضا ومحمد بن علي الجواد وعلي بن محمد الحادي والحسن بن علي الزكي العسكري والحجة بن الحسن القائم المهدي اللهم صل على محمد محمد صلوات الله عليهم أجمعين أوصيكم ونفسي بتقوى الله. Değerli İslam alimlərimiz rəvayətlər əsasında qeyd ediblər ki, hər bir bədən üzvünün özünə uyğun təqvası var və bu bədən üzvlərinin təqvaya riayət etməyin yolu budur ki, hər bir bədən üzvünə uyğun olan günahlardan çəkinməyə çalışaq. Başqa bir yanlış təsəvvür budur ki, bəzən təqvanı özünə qapanmayla, bir küncə çəkilməklə səhv salırlar. Təqva həmin bu çəkinməklə yanaşı hərəkətdir, meydanda olmaqdır, təlaş eləməkdir və yaşayış səhnəsində, meydanında qərar tapmaqdır, cəmiyyətin içində olmaqdır. Dinimiz o küncə çəkilərək yalnız özünü düşünməyi və belə şəkildə təqvaya riayət etməyi qəbul eləmir. Allah inşallah bizi təqvanın haqqını əda edənlərdən qərar versin. Həftənin münasibətlərindən bir rəvayətə görə Zilqədə ayının sonları İmam Cəvad əleyhissalam, Cəvadul Əimmə əleyhissalamın şəhadət günüdür. Bu münasibətlə o həzrətdən bir neçə hədisə, mübarək hədisə, qısa hədislərə işarə eləmək istəyirəm. Bir növ bizim o həzrəti yad etməyimiz olsun. Həzrət bir hədisdə buyurur: "Ləv səkətəl cahil məxtələfən nəs." Həzrət buyurur, əgər cahil insanlar, əgər bilməyən insanlar, əgər təcrübəsiz insanlar, bir mövzu barədə məlumatı olmayan insanlar, xüsusilə dini sahədə məlumatı olmayan insanlar sükut eləsəydilər, insanlar fikir ayrılığına, ixtilaflara düçar olmazdı. Deməli, cəmiyyətdə yaranan o fikir ayrılıqların, ixtilafların bir çox səbəbi nədir? Cahilin sükut etməməsi, cahilin özünü bilən kimi göstərməsi. Başqa bir hədisdə yenə Həzrət buyurur: "Mən istəhsənə qəbihən kənə şərikən fih." Hər kim bir dənə bir pis işi, bir dənə bir nalayiq işi, bir zülmü tərifləsə, bir zülmü qəbul eləsə, bir pis işi qəbul eləsə, qiyamət günü onun əzabında şərikdir. Baxın, bir pis işi yerinə yetirməməkdən əlavə dinimiz bizə bunu tapşırır ki, o işdə çalış öz nifrətini bəyan eləyəsən, razı olmadığını Allaha göstərəsən ki, mən bu işə razı deyiləm, özüm eləmirəm, düzdür. Amma bu işə də razı deyiləm.
Məsələn, özüm düzdür, məsələn, haram toylara getmirəm. Amma bu fikirdə olsam ki, nə olacaq, başqa bir yolu yoxdur, məcburdur bunu eləsin. Bu kimi fikirlər səbəb olar ki, onun günahında məndə şərik olur. En qədər misalları var bu məsələnin. Hər hansı bir işin pisliyi bizə bəlli oldu, ən azından onu tərifləməyək, onu düzə çıxartmağa çalışmayaq, qəbul eləməyək. Əks halda Həzrət buyurur, onun da günahında, əzabında şərik olar. Başqa bir hədisdə yenə Həzrət buyurur, "La yazurruka səxatu men rizahul cavr." Hər kimin qəsdi, məqsədi Allahın razılığı olsa, baxın necə Həzrət bizə o aram yaşayışın açarlarını öyrədir. Məsumların bütün sözləri belədir. Buyurur, əgər kimin bu yaşayışda hədəfi Allahın razılığı olsa, düşmənlərin düşmənçiliyi ona heç bir zərər yetirməz. Bir adam Allahın razılığıyla hərəkət eləsə, əməl eləsə, məqsədim olsa ki, mən ancaq istəyirəm Allahın razılığını qazanım. Heç bir insanları düşünmürəm, insanların nə düşünəcəyinə baxmıram, ancaq istəyirəm ki, Allahı razı salım. Əgər insan belə yaşayışa malik olsa, Həzrət buyurur, o zalimların ziyanı ona heç bir zərər yetirməz. Növbəti hədis o Həzrətdən, İmam Cavad əleyhissalamdan belədir. Həzrət buyurur, Bismillahirrahmanirrahim, İzzul mu'mini ğinahu anin nəs. Həzrət müminin izzətini açıqlayır. Hər bir burada oturana, hamımıza həm önəmlidir, həm biz istəyirik ki, izzətli olaq, dinin bəyan elədiyi kimi. Həzrət buyurur ki, izzətin yolu budur, yəni şəxsiyyətli olmağın. Yolu budur ki, insanlardan ehtiyatsız olasan, onların yaşayışında, onların mal dövlətində gözün olmasın, pullarında gözün olmasın. Əgər izzətli yaşayışa sahib olmaq istəyirsənsə, gərək buna riayət eləyəsən. Yəni, mən ehtiyac görməyəm özümü kiminsə var dövlətinə, kiminsə yaşayışına. Mən ehtiyacımı kimdən gözləyəm? Allahdan. İzzətli yaşayış budur. Sonuncu hədisi də qeyd edeyim və o Həzrətləri yad eləməyimizin ən yaxşı yolu budur. Baxaq ki, onlar bizdən nə istəyiblər? Və bu şəhadət günləri, mövlud günləri hamısı bir fürsətdir. Biz onların yaşayışına yaxınlaşaq. Əl-əmru bil-mə'ruf və nəhyü anil munkar xəlqani min xəlqillahi əzzə və cəl. Həzrət buyurur, əmr bil-məruf, yəni yaxşılığa dəvət və pislikdən çəkindirmə Allahın iki məxluqudur, yəni yaratdığıdır. Fəmən nəsərəhuma əəzzəhullah və mən xəzələhuma xəzələhullahu əzzə və cəl. Kim bu Allahın məxluqatında onları icra eləməklə Allaha kömək etsə, Allah öz rəhmətini, öz nüsrətini, köməyini həmin şəxsə nazil edir. Əmr bil-məruf və nəhy anil munkar. Pislikdən çəkindirmə, yaxşılığa dəvət. Bu bir unudulmuş vacibatdır. İslam aləminin həqiqətən bir böyük dərdidir. Baxın, fəsadların bura qədər gəlib çıxmasının başlıca səbəbi nədir? Bu vacibatı tərk eləmək. Şərab xorluqdan tutmuş, qumarxanaların açılması və digər fəsadların bu qədər İslam dəyərlərindən uzaqlaşmaq, bu qədər fəsadlar, bu qədər cəmiyyətdə baş verən əxlaqsızlıqlar, hamısı nədən irəli gəlir? Başlıca səbəbi bu vacibatın tərk olunmasıdır. Vaxtında insanlar bu vəzifəni yerinə yetirsələr, fəsad bu həddə gəlib çatmaz. İnsanlar çəkinərlər, bilərlər ki, bunun çəkindirən var cəmaatın. İndi o qədər adiləşib,
ki, insanlar rahat şəkildə günahlara siz keçmiş dövrdə olan məsələlərə baxın və indiki dövrlə müqayisə edin. Bizim yaşlı nəsil, ağsaqqal möminlər, Allah o mömin kişilərə rəhmət eləsin. Həqiqətən onların o zəhmətləri, onların o əmr və mərufları, nəhy-əz münkərləri səbəb olurdu ki, o cəmiyyətdə fəsad azalsın, az olsun və ya qarşısı alınsın, ümumiyyətcə kökü kəsilsin. Sanki elə kişilərin getməyinlə və onların yerlərini doldurmamaqla artıq o xeyir, bərəkətlər də cəmiyyətdən gedib. Hər bir halda Həzrət buyurur ki, əgər bu işi tərk eləsəz, bilin ki, elə yaşadığınız cəmiyyətdə fəsad, günahla yanaşı yaşayacaqsınız. Bu bizim üçün deyil, öz yaşayışınız üçündür. Bacardığınız qədər bir fəsad, bir günah görürsünüzsə bir şəxsdə, o şəraitinlə bunun gərək qarşısını alasan, vəzifəni yerinə yetirəsən, o həmin şəxsi çəkindirəsən o günahdan, şəraitinlə. Bir möhtərəm bacımızı, anamızı görürük, hicaba riayət eləmir, deməyəm mənə nə, şəraiti yolu düşdü bir təbliğ eləyəm, bunu gərək bəyan eləyəm. Belə də düşünməyəm ki, bunun təsiri yoxdur. Bir əziz qardaşım, əgər günah məclislərinə, haram toylara gedir, bir fürsət tapdım, onu çəkindirəm, bəyan eləyəm bundan. Namaz qılmır, dəvət eləyəm onu, yaxşı işə fürsət düşdü. Baxın, bunları əgər yerinə yetirsək, İmam buyurur ki, Allahın rəhməti, nüsrət həm özünüzə, həm cəmiyyətinizə. Kim istəməz ki, müminlərlə bir cəmiyyətdə yaşasın? Fəsad eləməyənlərlə bir cəmiyyətdə yaşasın. Hamı istəyir. Ona görə də bu ilahi vəzifə və bu unudulmuş vəzifəni gərək yerinə yetirək. Və ardınca Həzrət buyurur, hər kim bu əməlləri, bu iki əməli tərk eləsə, Allahın əzabına düçar olar. Həm bu dünyada, o yaşadığımız cəmiyyətdə, həm axirətdə. Allah inşallah İmam Cavad əleyhissalamın bu dünyada ziyarətin, axirətdə şəfaətini hər birimizə nəsib eləsin. Zilhəccə ayına daxil oluruq özümüzə gələn günlərdə. Bu Zilhəccə ayının birinci günü mübarək günlərdən biridir. Əli əleyhissalamdan Həzrət Zəhra salamun əleyhanın izdivac günüdür. Bu münasibətlə istəyirəm bir neçə məsələyə işarə eləyəm. Baxın, bu ilahi və iki məsum şəxsdən ibarət olan ailə bütün bəşəriyyət üçün örnəkdir. Hər bir ailə sahibi, ailə qurmaq istəyən bu ailəni özünə nümunə qərar verməlidir. Bu ailənin yaşayışına baxmalıdır, öz həddində ülgü qərar verib onların həyat tərzinə əməl eləməlidir, öz yaşayışını. Mən bir neçə dərslər ki, onların həyatından ala bilərik, qısa işarə edirəm. Onlardan biri və birincisi bu ailədə önəmli olan Allahın razılığıdır. Baxın, Həzrət-i Zəhra salamun əleyha üçün eşitmişsiniz. Müxtəlif elçilər olub, Peyğəmbər sahabələrindən. Hətta bəzi sahabələr 1000 dirhəmdən çox cehiz və pul təklif eləyiblər mehriyə olaraq. Çox böyük puldur. İndi bu günümüzlə müqayisə eləsək 200 ev almaq miqdarında olan puldur. Amma baxın, Peyğəmbərin ki, Həzrətin atasıdır və Həzrət-i Zəhra salamun əleyhanın özünün məqsədi bunlar deyil, Allahın razılığıdır. Bugünkü dünyamıza baxın, təəssüflər olsun, ilk soruşulan məsələlər nədir? Nə qədər maaş alırsan? Evin var, pulun var. Həzrət bunları soruşmur, Allahın razılığı. İmam Əli əleyhissalam elçi düşəndə o Həzrət atasından ancaq bu sual elədi ki, Allah və Allahın Rəsulu razıdırmı bu izdivacdan? Əziz İslam Peyğəmbəri hər cavab verəndə Həzrət də razılaşır. Deməli,
Allahın razılığı önəmlidir. Hədislərimizdə var ki, evinizə gələn elçidə 2 xüsusiyyətə əsas diqqət edin. Qızınızı vermək istəyirsinizsə bir şəxsə, əgər onda bu 2 xüsusiyyət varsa, razılıq verin. Bu 2 xüsusiyyət olduğu halda bunun mötərizə arasında deyiləm. Bəzi hədislərdə də münasib elçi düşəndə ata ona narazılıq edirsə, bilsin ki, fəsadın başlanğıcıdır onların həyatında və ictimaiyyətdə. Bir uyğun namizəd oldu, gərək onu dəyərləndirəsən. O uyğun namizədi necə ölçək? Dinimiz deyir ki, onun əxlaqı və dini ilə maraqlan. Və maraqlı da budur ki, ilk öncə əxlaqını önə çəkir. Səbəbi də budur ki, o qədər əxlaqsız dindarlar var ki, ailələri bərbad edirlər. Önəmli olan birinci əxlaq, sonra dindir. Əxlaqına diqqət elə, hansı ailədəndir, o valideynlərinə qarşı davranışı necədir, əxlaqı necədir və dininə nə həddə riayət edir. Bu 2 xüsusiyyət olsa deməli, bu ailə qurmaqda məqsəd Allahın razılığıdır. Bu birinci məsələ. İkinci, qısa mən işarə edirəm o, mübarək ailədən ala biləcəyimiz dərs onların sadə yaşayışıdır, onların öz vəziyyətlərinə qane olmasıdır, dəbdəbəli həyat tərzindən uzaq olmalarıdır. Səbəbi də nədir? Həzrətin ilk toy gecəsi olan o sözünə işarə edirəm. Həzrət-i Zəhra salamun aleyha buyurur ki, o ata evimdən sənin evinə, İmam Əliyə müraciət edir, gəlməyim mənə bu dünyadan qəbrə köçəcəyim günü xatırlatdı. Bir insanın əgər ölüm yaddaşında olsa, o dəbdəbəli toylar, dəbdəbəli yaşayış, evində ancaq hər şeyin dəbdəbəli olması ardınca olmaz. Elə sadə yaşayışla insan öz ailəsini, öz evini behişdə, bu dünyada olan behişdə çevirə bilər, cənnətə çevirə bilər. And olsun Allaha, o şeylərin çoxluğundan o aramlıq qazanılmır ailələrdə. Aramlıq budur ki, olduqlarına qane olasan, bir-birinə can deyib, can eşidəsən, bir-birinin qəlbini qırmayasan, ilahi vəzifələrə evdə, ailədə riayət edəyəsən. Bununla behişdə çevrilir. O, ailədən ala biləcəyimiz növbəti dərs bir-birinə ehtiram qoymaqdır. Ailə üzvlərinin bir-birinə ehtiramla yanaşmasıdır, bir-birinə məhəbbət göstərmələridir. Həzrət-i Zəhra salamun aleyhanın İmam Əliyə sözünə baxın, ruhum ruhuna fəda olsun. Baxın, belə bir münasibət, belə bir gözəl atmosferada təbii ki, Həzrət Əli əleyhissalam buyurur ki, bütün o qəm-qüssəm ki var, bu qədər çətinliklər, müharibələr evə girəndə unuduram. Evə girəndə o aramlığı hiss edirəm. Və sonuncu məsələ, ailədə səbrin önəmidir ki, bu ailədən biz bu dərsi ala bilərik ki, səbirli, dözümlü olmaq. Həzrət Əmir əleyhissalam bəzi döyüşlərdən qeyd ediblər çoxsaylı yaralarla. Bəzi tarixi istinadlarda var, 60-70 bədən yarasından gəlirdi. Həzrət-i Zəhra salamun aleyha bir dəfə gileylənmədən, bir dəfə narahat olmadan ona xidmət edirdi, yaralarını sağaldırdı və səbir nümayiş etdirirdi. Bu da başqa bir kilidi nöqtədir ki, əgər bunlara riayət eləsək, ailələrin dağılması az olar, boşanmaların sayı az olar. Əgər bir qadın, bu sonuncu o səbir məsələsini işarə edirəm. Əgər bir qadın həyat yoldaşına belə bir söz işlətləsə ki, mən səndən xeyir görmədim heç. Hədislərdə var ki, bütün əməlləri puç olar, bütün əməlləri batil olar. Hər bir ailədə müəyyən bir çətinliklər, xoşagəlməz hadisələr ola bilər. Bunun müqabilində bu ailədən ala biləcəyimiz dərs budur ki, gərək
səbirlə, hövsələ ilə, əl-ələ verməklə bu işlərin öhdəsindən gəlinsin. Baxın, bu dəqiqə düşmən ailələri böyük hədəfə alır. Bu qədər ailə dağılmalarının səbəbi də düşmənlərin müdaxiləsidir. Baxın, biz ki, bu qədər deyirik, düşmən bu işləri görür, düşmən hədəfi budur. Düşmən amma şeytan kimi, şeytan necə vəsvəsə edir. Amma icra edən bizik. Qiyamət günü də şeytan deyəcək, özünüzü danlayın, məni yox. Mən sadəcə vəsvəsə elədim. İndi düşmənin işi də təxribat törətmə, şübhələr yayma və insanları azdırma. Biz özümüz əgər ailədə bu dəyərləri qorusaq, əməl eləsək, düşmənlərin o zərərləri bizə toxunmaz. Düşmənlərin qurbanına çevrilmərik. Başqa bir münasibət, bunu da özümə borc bilirəm, vurğuluyum. 20 may üzümüzə gələn həftə xidmət şəhidləri kimi məşhur olan Ayətullah rəisi rəhmətullah əleyh və onunla yanaşı şəhid olanların şəhadətlərinin il dönəmidir. Onun hər hansı bir ölkənin prezident olmasına görə deyil, doğrudan böyük bir alim, ayətullah və həqiqi bir məsul xidmətçi şəxs olması üçün yad edilməsi dəyərlidir. Bu şəxsiyyət az bir dönəmdə, az bir məsuliyyətlik dönəmində, öz məsuliyyətinin prezidentlik dönəmində bütün dünya, bütün məsul şəxslərə, bütün dünya başçılarına bir dərs verdi ki, əsl xidmətçi necə olmalıdır? Öz xalqını sevən, öz dəyərlərinə hörmət eləyən, öz millətini düşünən xidmətçi necə olmalıdır? Əsl o hədislərin qeyd elədiyi kimi Seyyidil qavmi xadimuhum, bir tayfanın, bir ölkənin başçısı onların xidmətçisidir. Bu hədisin başlıca bariz nümunəsidir şəhid rəisi. Allah rəhmət eləsin, Allah məqamlarını uca qərar versin və inşallah Kərbəla şəhidlərinlə məhşur eləsin. Ruhlarını İslam cəmiyyətinə duaçı qərar versin. Müqavimət barədə bəzi məsələlərə işarə eləyirdi. Bu az qalan müddətdə mən qısa olaraq bu məsələ ilə sözümü yekunlaşdırıram. Baxın, müqavimət barədə bir neçə məsələlərə işarə elədik. Dedik, müqavimət Allahın bizdən istədiyidir. Cahədu fi səbilillah. Allah yolunda cihad eləyin, müqavimət eləyin. Müqavimətin də mənası dedik, bir hərəkət, insan hərəkətdə olmalıdır. Biz məsumların həyatına baxsaq, heç birində durğunluq halı yoxdur. Hər bir imamın həyatına baxsaq, bir hərəkətdədirlər. İslam üçün bir işlər görüblər, ona görə düşmənin hədəfinə çevriliblər. Boş yerə deyil ki, imamlarımızın hamısını şəhid eləyiblər. Ona görə bu durğunluq qəbul edilməzdir. Sən hərəkət eləməlisən və bu hərəkətində düşməni hədəf almalısın. Digər tədbirlər, uzaq görənlik öz yerindədir. Bunlar da elə müqavimətin daxilindədir. Sən elə necə gəldi hərəkət eləməməlisən. Necə gəldi düşmənə qarşı çıxmamalısan. Bu hərəkətin və düşmənə qarşı tədbirli olmalıdır, uzaq görənliklə bahəm olmalıdır. Və dedik ki, əgər bir adam müqavimət eləsə, Allah vədə verib ona, qalibiyyət, hədəfə çatmaq vədəsi. Ki, bunlardan danışdıq. Sözümü bu məsələ ilə yekunlaşdırıram. Müqavimət barədə bu məsələyə işarə eləmək istəyirəm. Müqavimətin əsas şərti nədir? Necə müqavimət eləyək? Və bir dənə maniyə işarə eləyəcəm bir ayə əsasında. Müqavimətə maniyə olan nədir? Müqavimətin əsas şərtini bir ayə bizə işarə eləyib və alimlər qeyd edirlər. İlk şərt müqavimətdə Allah dininə kömək etməkdir.
Mübarək ayədə Allah Teala buyurur. Bismillahirrahmanirrahim. Ya eyyuhellezine amenu. Ey müminlər, ey iman gətirənlər, in tansurullah yansurkum və yuthabbit əqdamakum. Əgər Allahın dininə kömək eləsəz, Allahın dininə kömək necə olur? Ayə buyurur, Allaha kömək eləsəz. Allaha kömək, Allah dininə köməkdir. Allah ilahi əmirlərin icra olunması üçün hər kim nə iş görsə, bu Allaha yardımdır. Əgər Allaha yardım etsəz, yansurkum. Allah da sizə kömək olar. Və yusabbit əqdamakum. Qədəmlərinizi möhkəmləndirər. Allahın köməyi nətər olur? Nüsrəti necə olur? Allah vədə verib sizə kömək edəcəm. Bəzən düşmənin qəlbinə qorxu salmaqla, bəzən möminlərin qəlbinə aramlıq salmaqla, bəzən mələklərin vasitəsindən və bəzən digər yollarla sən bu şərtə riayət elə. Allahın dininə kömək ol. Allahın dininə yardım etməyə çalış. Bu, bəzən mal dövlətinlə ola bilər sənin, bəzən ilminlə ola bilər, bəzən əməlinlə ola bilər, elə cəmiyyət içində düz yaşamağınla. Əgər kömək eləsən, Allah vədə verib ki, şərti budur, müqavimətin şərti. Biz müqavimətdə dedik ki, müqavimətin əsası Allaha söykənməkdir. Allah görəcəkdir nə lazımdır. Sən sadəcə öz vəzifəni yerinə yetir. Vəzifəni yerinə yetirməyin şərti budur ki, Allah dininə kömək eləyəsən. Və leyansurannallaha mən yansuruh. Başqa bir ayədə Allah buyurur, kim Allah dininə yardım etsə, mütləq şəkildə şübhəsiz Allah da ona yardım edər. Amma o ki qaldı maniyyə. Bunu da deyib sözümü yekunlaşdırıram. Müqavimətin bir dənə də maniyəsi var. Onu ayə ilə izah edeyim. Bismillahirrahmanirrahim. Ali-İmran surəsindədir bu ayə. İnnellezîne tevellev minkum yevmel tegal cema'an. Allah Teala buyurur, o iki dənə qrup ki, bir-birinlə qarşı-qarşıya gəldi, möminlərlə müşriklərin qrupu. İki dənə dəstə bir-birinlə qarşı-qarşıya gəldi. Uhud meydanında, Uhud döyüşünə işarə edir ayə. İnneməstəzəlləhumuş şeytanu bi bə'zi mə kəsəbu və ləqəd əfəllahu anhum innəllaha qafurun rahim. Onlar ki, dözüm göstərmədilər, bu meydanda möminlərdən söhbət gedir. Bəzi möminlər dözüm göstərmədilər və o döyüş meydanından qaçdılar. Bunun səbəbini Allah bəyan edir ki, səbəb nə idi? Bunun yeganə səbəbi buydu ki, şeytan onları mürtəkib olduğu bəzi günahlara görə büdrətmişdi. Baxın, bəzi günahlar əldə eləmişdilər. Şeytanın vəsvəsələri qarşısında dözüm gətirmədilər. O günah səbəb oldu ki, şeytan bunları azdırsın. Şeytan bunları titrətsin və bunların o haqq cəbhədən ayrılmasına səbəb olsunlar. Deməli, müqavimətin başlıca maniyəsi günahlardır. Əgər mən istəyirəmsə, yaxşı müqavimətçi olun, Allah istəyən müqavimətçi olun, eləcə də bütün işlərdə, mən onu dəfələrlə demişəm, alimlərin sözüdür, yəni dəfələrlə özümə və sizə mən xatırlatmışam. Günahları tərk etməkdir. Baxın, özümüzə gərək inandıraq bunu. Günah tərk olunmasa, heç bir şeyə nail olmayacaq. Bizim ilk, ən önəmli, ən vacib işimiz budur ki, günahlardan uzaqlaşaq. Günahları ilk öncə tanıyaq, ilk öncə qəbul eləyək günahkar olduğumuzu və yavaş-yavaş bunlar üçün çalışaq, uzaqlaşdıraq. Onlar ki, adları tarixdə qalıb, onlar ki, təsir qoyublar cəmiyyətlərdə, ilahi işlərdə, onlar hamısı bu addımdan başlayıblar. İlk olaraq günahları tərk ediblər. Deməli, bugünkü sözümün müqavimət barəsində sözümün canı bundan ibarət idi ki, əgər biz müqavimət yolunda addım atmaq istəsək, Allahın istədiyi kimi müqavimət eləmək istəsək, necə ki Allah bizdən istəyir, bunun
əsas şərti budur ki, Allah dininə yardım edək. Allaha yardım eləyək və günahdan çəkinək ki, bu bizim müqavimət eləməyimiz üçün böyük maniyədir. Allah inşallah İslam cəmiyyətinə bəsirət və ayıqlıq nəsib eləsin. Allah Taala İslam cəmiyyətinə, müsəlmanlara, xüsusilə bizə özünü islah etmək tövfiqi versin. Özümüzü düzəltməklə Allah dininə yardım edənlərdən olaq. Allah Taala İslam düşmənlərini, məxsusən Amerika və İsrail cütlüyünü ki, bəşəriyyətin düşmənləridir. Yer üzündə nə qədər fitnə, fəsad var, onun qaynağı bu adını çəkdiyim ki, Allah düşmənləridir. Onların idarəçiləridir. Allah tezliklə onların kökünü yer üzündən kəssin. Allah Taala onlara qul olanlara, onlara nökər olanlara ilk öncə ayıqlıq inayət eləsin, başa düşsünlər, xüsusilə müsəlman ölkələri. Allah Taala hidayət eləsin, düz yola qaytarsın. Əgər qayıtmırlarsa, elə bu düşmənlərlə bərabər Allah onları da xar, zəlil və məhv nabud eləsin. Allah İslam düşmənlərinin şər və hilələrini özlərinə qaytarsın. İslam bayrağını bütün bayraqlardan uca qərar versin. Müqavimət cəbhəsində, İslam ordusunda döyüşənləri, İslam sərhədlərini qoruyanları Allah Taala hifz eləsin, onlara izzət, başucalıq, istiqamət inayət eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahus saməd, ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvan əhəd. Sadaqallahul aliyyul azim və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.